Sabahınız xeyir. Həftəlik icmala baxırsınız. Bu həftə sizə nələri təqdim edəcəyi qısa nəzər salaq. Avropa Parlamentində Əfqan muxtarlığı ilə bağlı qətnamə qəbul edildi. Hökumət bu oyunlarla göstərmək istəyir ki, müxalifət xaricdən maliyyələşərək ölkədə çevriliş etmək fikrindədir. Milli Şuranın sədri deyir. İqtidarın hoqqabazlığının əsasında Əli Kərimlinin həbsi dayanır. Siyasətçi izah edəcək. Baş prokurorluq deputatın sözlərini yalanladı. Vətəndaşlar millət vəkillərinə inanırlarmı? Məhbusların qidalanma siyasəti ilə reallıq üst-üstə düşürmü və digərləri haqqında bir qədər ətraflı. Avropa Parlamentində jurnalist Əfqan Muxtarlı və Azərbaycanda media azadlığı ilə bağlı qətnamə layihəsi səsə qoyularaq qəbul olunub. Layihədə deyilir ki, Gürcüstan insan haqları üzrə Avropa Konvensiyasının tərəfdar dövlətidir və onun ərazisində yaşayan Azərbaycan vətəndaşlarının təhlükəsizliyini təmin etmək, onların güclə vətənə aparılmasının qarşısını almaq məsuliyyəti var. Halbuki, Azərbaycan vətəndaşlarına tez-tez yaşama izni verməkdən imtina olunur. Sənəd Əfqan Muxtarının oğurlandığını bildirir və bunu kəskin şəkildə pisləyir. Bunu insan haqlarının ciddi şəkildə pozulması adlandırır. Layihə Gürcüstan hakimiyyətinin, Gürcüstan dövlətinin bu hadisə ilə bağlı olması barədə şübhələrə aydınlıq gətirilməsi üçün bütün mümkün addımların atılmasının vacib olduğunu bildirir. Sənəddə deyilir ki, Gürcüstan hakimiyyəti bu ölkədə yaşayan üçüncü ölkə vətəndaşlarına və ya öz ölkəsində siyasi yaxud insan haqları fəaliyyətinə görə təqib olunaraq siyasi sığınacaq istəyənlərin təhlükəsizliyini təmin etməlidir. Ola bilsin ki, bu sənədin ümumiyyətlə, yəni təzyiq baxımından yəni Azərbaycan hökumətini bilirsiniz. Yəni buna heç bir məhəl qoymadılar. Yəni bu mümkündür. Məsələ burasındadır ki, bu sənədin özünün qəbulu, təsəvvür edin, bu sənəd qəbul olunmasaydı nə olardı? Yəni əsas odur ki, qəbul olundu və psixoloji üstünlük ən azı biz tərəfdədir. Və üstəlik də ki, Avropa Parlamenti bu sənədi qəbul eləməklə, yəni demokratik proseslər uğrunda mübarizə aparan, hökumətin korrupsiya sistemini aşkara çıxaran, yəni bunun üstündə çalışan və həbs olunan jurnalistlərin yanında olduğunu göstərdi. Yəni əslində bu sənədin mahiyyəti buydu. Üstəlik bir məsələ var ki, Əfqanın həbsi tək Azərbaycanla bağlı yox, həm də Gürcüstanla bağlıdır. Yəni burada iki tərəf var. Və fikir vermişsinizsə, qətnamənin yarısında Azərbaycanla bağlıdırsa, qoyulan öhdəliklərin, yəni tələblərin yarısı da Gürcüstanla bağlıdır. Mümkündür ki, Azərbaycan tərəf bu qətnaməyə heç bir məhəl qoymasın. Amma Gürcüstan məncə eyni şeyi eləyə bilməyəcək. Azərbaycan hakimiyyəti sərhəddə iqtidara müxalif insanları şərləyib tutdurmaqla və ya başqa ölkələrdən oğurlayıb cibinə böyük məbləğdə pul qoydurmaqla göstərmək istəyir ki, müxalifət həqiqətən də xaricdən maliyyələşir və bu pullarla Azərbaycanın konstitusiyon quruluşunu devirib çevriliş etmək fikrindədirlər. Bu haqda Milli Şuranın sədri Cəmil Həsənli deyir. Onun sözlərinə görə hökumət Nardaran hadisələrində Milli Şura və Xalq Cəbhəsini hakimiyyətin zorla devrilməsinin təşkilatçısı kimi qələmə vermək istəyirdilər. Cəmil Həsənli deyir ki, Nardaran hadisələrinin məhkəmə prosesində hökumətin bu planı ifşa olundu. Daha sonra hökumət Fətullah Gülən hərəkatı adı altında müxalifətin ölkənin konstitusiyon quruluşunu devirmək niyyətində olduğunu deyib, bir sıra həbslər etdi. Lakin tezliklə bu da puça çıxdı. İndiki Gürcüstan əməliyyatı da əvvəl sadalanan əməliyyatların ardıdır. Gözəl xanımın cantasına da pul qoyulması, Fərman Ceyranlının da həbsi, Əfqan Muxtarlının cibinə də 10 min euro pul qoyulması, hətta Mehman Qələbdərovun bir müddət əvvəl istintaq altında öldürülməsi, bunun bilavasitə tərkib hissəsi idi və əməliyyatın gedişində Balakən-Zaqatala zonasında xüsusi adamlar tapılacaqdı istintaq tərəfindən, döyülüb onların boynuna qoyulacaqdı ki, onlar dəfələrlə vasitəsi kimi Əfqandan, sərhəd pozucusu Əfqandan pul alıblar və gətirib Əli Kərimliyə çatdırıblar. Bütün əməliyyat hamısı bunun üzərində qurulub. Milli Şuranın sədri onu da qeyd edir ki, hakimiyyətin etdikləri hoqqabazlıqdan başqa bir şey deyil və bunların hamısı Əli Kərimlinin həbsinə hesablanmış addımlardır. Əli Kərimlinin köməkçisi Faiq Əmirlini
Hizmet hərəkatının imamı elan eləyibsə, həmin o baş prokurorluq. Bu halda Əli Kərimlinin həbs oluna biləcəyinə təcrüblənmək lazım deyil. Konstitusiyon quruluşun zor yolu ilə devrilməsindən söhbət gedir. Ona görə də Əli Kərimliyə gərək bunlar elə bir ağır ittiham tapsınlar ki, bu ittihamdan Əli Kərimlini necə deyərlər, uzun müddətə siyasi həyatdan, azadlıqdan məhrum edə bilsinlər. Və bütün bu hoqqabazlıqlar, bütün bu rüsvayçılıq, hüququn bu formada açıq şəkildə tapdalanması da bununla bağlıdır. Baş prokurorluq deputat Elman Nəsirovun fikirlərini yalanlayan bəyanat yayıb. Bəyanatda bildirilir ki, Milli Məclisin deputatı Elman Nəsirovun jurnalist Əfqan Muxtarlının Azərbaycan və Gürcüstanın xüsusi xidmət orqanlarının birgə fəaliyyəti nəticəsində Tbilisidə tutularaq Azərbaycana gətirilməsi barədə kütləvi informasiya vasitələrinə verdiyi informasiyalar həqiqəti əks etdirmir. Bəyan edirik ki, Azərbaycan hüquq mühafizə orqanları Gürcüstan xüsusi xidmət və digər hüquq mühafizə orqanları ilə Əfqan Muxtarının tutulması ilə bağlı əməkdaşlıq etməyib və burada Gürcüstan tərəfinə hər hansı müraciət olunmayıb. Daha sonra Elman Nəsirov Əfqan Muxtarının saxlanması barədə fikirlərini Azadlıq Radiosu tərəfindən təhrif olunduğunu bildirib. Lakin deputatın səs yazısı ictimailəşdirilib və müsahibənin təhrif olunmadığı sübut olunub. Biz isə sorğu keçirdik. Vətəndaşlar millət vəkillərinə inanırlarmı? Bəzilərinə, bəzilərinə yox. Bəli, inanıram. Çünki biz operatorlar üçün, bilmirəm siz hardansınız, mən liderin əməkdaşıyam. Biz operatorlar üçün çox gözəl şərait yaradır. Onlar inşallah bir iki gün evdə verəcəklər. Heç nə deyə bilmərəm qızım. Heç nə deyə bilmərəm. Xeyr, inanmıram. Niyə? Çünki əvvəldən danışırlar, amma sonra vədlərini əməl etmirlər ona görə. Yox, heç birini. Çünki onlar ancaq özləri üçün işləyirlər. Xalqa neyini iflər ki? Millət vəkilləri, vallahi yox. Mən şəxsən olaraq yox, inanmıram. Şəxsən indiki millət vəkillərinin heç birinə də inanmıram. Sadəcə insanları aldadırlar, vəssalam, bircə bu qədər. Jurnalist Fikrət Fərəməzoğlu 7 il azadlıqdan məhrum edildi. Digər jurnalistlər Sevinç Vaqif qızı və Şahvələ Çobanoğlu prokurorluğa çağırılaraq ifadə veriblər. Hüquq müdafiəçisi Oktay Gülalıyev deyir ki, bütün bunlar hakimiyyəti tənqid edən jurnalistlərin sıxışdırılması və gözlərinin qorxudulması istiqamətində aparılan kampaniyada. Hakimiyyət istəyir ki, onun qanunsuz əməllərini, korrupsiya hərəkətlərini və eləcə də digər deməli, yol verdiyi çoxsaylı pozuntuları cəmiyyət görməsin, duymasın və bu barədə kimsə danışmasın. O baxımdan azad mətbuatın susturulması istiqamətində bu işlər həyata keçirilir və jurnalistləri bir növ məhkəmələrə, polis orqanlarına çağırılmaqla onları qorxutmaq məqsədi güdülür. Hesab edirəm ki, həm Şahvələt bəyin, həm Sevinç xanımın dünənləri bir neçə gün qabaq ağır cinayətlərə dair istintaq dairəsinə çağırılması, eyni zamanda Əfqan Muxtarlının həbsi, Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucovun həbsi və digər jurnalistlərin həbsi bu qorxu yaratmaq kampaniyasının tərkib hissəsidir. İstintaq təcridxanalarında həbs edilmiş və müvəqqəti saxlama yerlərində saxlanan şəxslərin gündəlik ərzaq normaları həqiqəti əks etdirmir. Keçmiş məhbuslar deyir ki, orada əksini tapan hər gün verilməli olan meyvə, meyvə şirəsi, yumurta, balıq və s. qidaları demək olar ki, görməyiblər. Bu haqda elə özləri danışır. İstəyək. Normalar siyasında bir nəfər üçün gündəlik birinci və ikinci növ buğdonu, müxtəlif yarmalar, makaron məmulatları, ət, balıq, margarin, bitki yağı, çay, duz, şəkər tozu, kartof, tərəvəz, dəfnə yarpağı, tomat pastası, kərə yağı, yumurta, meyvə və meyvə şirəsi öz əksini tapıb. Qeyd olunub ki, tənbih tədbiri qismində
cərimə təcridxanasında yerləşdirilən həbs edilmiş şəxslər də bu normalarla təmin olunurlar. Yəni o həbsxanədə adətən olurdu, adi suya salınmış makaron olurdu yeməklərinə. O da sup olurdu da belə yağsız, duzsuz, belə də bir dəfə maraq üçün götürmüşdüm təhtdə görüm nə dadır. Ümumiyyətlə belə ağza vurulası bir şey deyildi. Sadəcə suya salınmış çox da deyirlər dərsən perlova, bax o idi. Çox belə dadsız bir şeydi. Yəni ki, mən görmədim. Yalnız bir dəfə deyəsən ora kimsə gəlirdi müşahidəçi qismində. Hə, həmin günü balıq sat verdilər, belə şeylər. O da bircə gün oldu. Yəni digər kameralardan işte, amma belə ümumiyyətlə demək olar ki, qidalanma çox aşağı səviyyədədir həbsxanalarda. Yeməklərin ümumiyyət keyfiyyəti belə də, yəni çox aşağı səviyyədə idi. Demək olar ki, biz oradan o yeməklərdən məcburiyyət şəkildə qidalanırdıq. Yəni evdən əgər ərzaq məhsulları gəlməsə və digər hazır yeməklər gəlməsə, o yeməklərlə davamlı olaraq qidalanmaq insanda müəyyən fəsadlar yarada bilərdi, müəyyən xəstəliklərə gətirib çıxarda bilərdi. Çünki tərkibində qida vitaminlər yox idi. Ev şəraitindən kəskin şəkildə fərqlənirdi. Gətirdikləri yeməkləri, gətirdikləri qablar antisanitariyə şəraiti idi. Ancaq, məsələn, mən Ukrayna həbsxanasında olmuşam. Deməli, orada monitorinq aparmaq imkanım olub həbsdən öncə. Türkiyədə həbsxanada, məsələn, şəraitdən tanış olmuşam. Norveçdə bir dəfə olmuşam. Yəni, bu ölkələrdə apardığım o səfərlərimiz zamanı, görüşlər zamanı deyə bilərəm ki, bu ölkələrdə durum bizdən qat-qat, yəni yüksəkdir. Ukraynada, misal üçün, məni belə deyək, heyrətləndirən hal o idi ki, bütün demək olar ki, kameralar, bütün şərait istidilirdi və biz qışda getmişdik ora, dekabr ayında. Bilirsiniz, Ukraynada dekabr ayı dəhşətli soyuqlar olur. Yəni, bir Azərbaycan üçün ən azından dəhşətli soyuqdur bu. Şaxtalı bir yəni, ölkədir, dekabr ayı çox orada ağır keçir. Amma buna rəğmən orada demək olar ki, hər kəs belə deyək, qısa qol köynəklərdə gəzirdilər, tustaqlar. Bəli, bizdə bilirsinizmi, bizdə nəinki dekabr ayında, ümumiyyətlə heç oktyabrda da qısa qol köynəkdə gəzmək mümkün deyil. Bizdə çox soyuq olur kameralar. Qida qane eləmir ümumiyyətlə. Yalnız günorta yeməyi, nahar yeməyi nisbətən yeməli olur. Qalan vaxtı isə əslində yeməli olmur. Meyvə şirəsi ümumiyyətlə mən görməmişəm. Bananı bilmirəm. Mən deməli istintaq təcridxanasında 10 ay olmuşam və bu 10 ay ərzində cəmi 2 dəfə alma verilməsini görmüşəm hər dussağa bir ədəd olmaqla. Digər məmulatlar da verilir. Məsələn, verilən məmulatları desək ki, tutalım şəkər tozu, yağ, çay. Lakin əslində həddindən artıq çox az verilir. 10 gündən bir verilir. Lakin əslində o verilən bir iki günə çatar ya çatmaz. Avropa Şurası Parlament Assambleyasının həmmərzəkçisi Stefan Şennak həbsxanada 7 il azadlıqdan məhrum edilmiş İlqar Məmmədovla görüşüb. Görüşdə əsas müzakirə obyekti İlqar Məmmədovla bağlı Avropa Məhkəməsinin çıxardığı qərar və bu qərarların indiyə qədər hökumət tərəfindən yerinə yetirilməməsi olub. Artıq 2 il keçməsinə baxmayaraq qərarın yalnız birinci hissəsi, yəni İlqar Məmmədovun ailəsinə kompensasiyanın verilməsi məsələsi icra edilib. Ancaq ikinci hissə, yəni dərhal həbsdən azad olunması hələ də yerinə yetirilməyib. Müzakirə zamanı ölkədə ictimai-siyasi vəziyyət, xüsusən də son dövrdə siyasi gərginliyin artması danışılıb. Natiq Cəfərli deyir ki, Avropa nümayəndə heyətləri Azərbaycana gələndə imkan tapan kimi İlqar Məmmədovla görüşürlər. Hətta Avropa Şurası Parlament Assambleyasının prezidenti Agramunt belə 2 dəfə İlqar Məmmədovla görüşüb. Bu da Azərbaycan hökumətinə bir mesajdır ki, İlqar Məmmədov məsələsi daima diqqət mərkəzindədir. İlqarla görüşlərin mərzi həm Avropalı qonaqların bu məsələyə diqqətinin göstəricisidir ki, həm bu sanki bir mesajdır Azərbaycan hökumətinə ki, bu məsələ bizim daima diqqətimizdədir, həm də İlqara bir mənəvi dəstək kimi ifadə oluna bilər. Çünki bu görüşlərin əhəmiyyəti həm də İlqarın
gedən proseslərlə bağlı məlumatlı olduğunu və həm məruzəçilərlə və yaxud da Avropadan gələn digər qonaqlarla ictimai-siyasi vəziyyətin müzakirəsi imkanlarını yaradır. Beynəlxalq təşkilatların İlqarla bağlı verdiyi qərarlar, yəni onu demək istəyirəm ki, ən azından bu məsələdə prinsipial mövqeyin ifadəsidir. O qərarların yerinə yetirilməməsi bizim hökumətdən asılıdır ki, təəssüf ki, bu qərarların yerinə yetirilməsində problemlər yaşanır. Amma bu görüşlər, belə bu tipli görüşlər bu problemə daimi diqqətin olduğunu bir daha biruzə verir. Komissar Han İlham Əliyevə təzyiqlərə son qoymağa çağırmalıdır. Beynəlxalq təşkilatlar Avropa Birliyinin rəsmisinə bəyanat ünvanlayıb. İyunun 16-sında Avropa Birliyinin rəsmisi Bakıya səfəri zamanı Prezident İlham Əliyevi haqsız yerə tutulan fəalları, hökumət tənqidçilərini azadlığa buraxmağa çağırmalıdır. Human Rights Watch və İnsan Haqları uğrunda Beynəlxalq Tərəfdaşlıq Hüquq Müdafiə Təşkilatları Avropa Birliyinin qonşuluq və genişlənmə üzrə komissarı Yannis Hana Bakı səfəri öncəsi çağırış ediblər. Birləşmiş Ştatlar Türkiyə Prezidenti Erdoğanın can güdənlərini axtarışa verib. Türkiyə Prezidenti ABŞ-a sərt qarşılıq verib və ABŞ səfiri təcili Türkiyə Xarici İşlər Nazirliyinə çağırılıb. PKK terör örgütü, FETÖ'cular hep birlikte birleştiler, 40-50 metre mesafede şahsıma karşı orada gösteri yapıyorlar. Amerikan polisi hiçbir şey yapmıyor, dokunmuyor. Acaba benzer bir şey Türkiye'de yapılmış olsa tavır ne olur? Düşünebiliyor musunuz? Ve hiçbir şey yapmadıkları gibi onlara karşı müdahalede bulunan oradaki bizim soydaşlarımız, vatandaşlarımızdan iki tanesini içeri almışlar dün. Böyle şey olabilir mi? Ha, bir diğer taraftan da benim korumalarımdan 12 tanesi için tutuklama kararı çıkarmışlar. Bu nasıl bir yasadır? Bu nasıl bir hukuktur? Bu korumalar beni korumayacaksa niçin bunları ben yanımda Amerika'ya götürüyorum? İyunun 11-dən Ukrayna Avropa Birliyinə rəsmən vizası gedib gəlməyə başlayıb. Ölkə prezidenti bunu Rusiya imperiyasına son əlvida adlandırıb. Прощай. Немытая Россия. Страна рабов, страна господ. И вы, мундиры голубые, и ты, им преданный народ. İyunun 12-sində Rusiyanın 200-ə yaxın şəhər və əyalətində korrupsiya əleyhinə mitinqlər keçirilib. Mitingə Prezident Vladimir Putinin əsas tənqidçisi Aleksey Navalny təşkil edib. Navalny tərəfdarları iddia edirlər ki, Prezident Putin və ətrafı tamamilə korrupsiya bulaşıb. Bu həftəlik bu qədər. Görüşənə dək.